Sən xəbərdar olduğunsun hər gün ahımla mənim, var ümidim ki, keçərsən hər gün ahımla mənim. Əslində, İslam ki, təslimçilikdəndir, insan gərək Allahın əmirlərinin müqabilində təslim olsun. Onun əqidəsi Allah əmirləri ilə yoğrulsun. Əgər Allah bugün deyirsə, otur, otura, dur, dura. Əgər Allah əmir verirsə, yeni ay çıxanda oruz tutmaq Şəvval ayının birində haramdır, onu elə haram bilə. Yoxsa ki, oruc da tuturamda nə var deyəm ki? Onu nə edirəm, kimisə sataşmıram ki, oruc tuturam da. Bu cür adamlar var. Bir hansısa bir hadisəyə mi, hər hansı bir şeyə inanır və o inancının üstündə o qədər inatkar olur ki, hətta müqəddəs qanunları da tapdalayır onun üstündə. Mənim başım çıxmır, oruc tutmaqda nə bir şey var ki? Ümumiyyətlə, sən nə bilirsən oruc tutmaq nədir? Allah əmri verib deyə tutursan sən. Yox, orada nə bilim, ac qalanda bakteriya ölür, furan olur, furan olur. Bu sənin özün üçün deyil. Sən belə fikirləşirsən. Lab bakteriya dirilsə belə Allah deyir, oruç tut, oruç tut ki nə. Sənin neyvə lazım bakteriya ölür, yoxsa dirilir? Elm gedə-gedə deyişir. Bir gün deyəcəklər ölür, öbür gün deyəcəklər dirilir. Məsəl üçün deyirəm, bir gün deyəcəklər immunitet qalxır, bir gün deyəcəklər immunitet ölür. Sənin əqidəvə o təsir etməməlidir. Allah deyib, belə elə belə.